Diana, gözlə. Salam, hara gedirsən, tətilə gedirsən, niyə bizə heç nə deməmisən? Diana, nə edirsən, məni niyə tərk edirsən? Diana, çantanı niyə yığırsan, nə baş verir, sabah qarşı durmamız olacaq, yadından çıxıb? Sabah biz öz bandamızı göstərməliyik. Uşaqlar, mənim üçün də gözlənilməzdir. Anam məni xalamın yanına aparır. Diana, hansı xalanın? Hara? Niyə? Özümü pis aparmışam deyə anam məni yenidən təhsil almağım üçün xalamın yanına aparır. Ən maraqlısı budur ki, bu xalanı heç görməmişəm. Məncə o çox sərtdir. Diana, sənə demişdim ki, özünü yaxşı apar. Xalan harada yaşayır? Ünvanı bizə de, sənin yanına gələcəyik. Uşaqlar, ünvanı bilmirəm.